Salam aleyküm. Xəritədə bir şey rastıma geldi. Nəfəsim genişləndi. İstədim sizinlə də paylaşam. Bu gördüyünüz bizim Azərbaycandır. Gördüyümüz Naxçıvandır. Bir de xəritədə Urmiya gölünün şərq tərəfi Azərbaycan yazılıb xəritədə. Təbriz ətrafı şərq Azərbaycan. Urmiya gölünün qərb hissəsində, Urmiya şəhərində də qərbi Azərbaycan yazılıb. Yəni Urmiya gölünün ətrafı Azərbaycandır. Azərbaycan, yaşasın Azərbaycan, əbədi və daimi.